Belə bir deyim var. Suyun dəyəri quyu quruyunca aydın olar. Bərdənin Becirəvan kəndinin sakinləri də artıq illərdir ki, bu deyimin acı həqiqətini hər gün hiss edirlər. Məsələ burasındadır ki, kənddə illər öncə qazılan və 440-dan çox ailəni içməli su ilə təmin edən arteziyan quyuları quruyub. Bununla da sakinlər illərdir içməli suya həsrət qalıblar. 2000 maşını var, gedir qonşu kətdən oradan buradan suyu gətirir. Kimin yoxdur, ona buna xahiş edir, pul verir, gedir benzin tökür maşından gətirir. İcra hakimiyyətinin qəbulunda olduq bir neçə adam. Çağırdı su artısından idarəsini, artısından vurma idarəsini. Dedi ki, artısı bir 3 il bundan qabaq, bizim kənddə bir dənə artısından vurulmaq, siz növbədəsiniz. 3 ildir ki, nə vurulur, nə bir şeydir. 400 ənəvə yaxın ev təsarifatı var bu kətdə. 2000 nə qədər əhalisi var. Suyu gedib Ağcabədədə onasından gətiririk. Kimi araba ilə gətirir, kimi maşına gətirir, kimi çən tutub gətirir. Neçə dəfələrlə olmuşuq icra hakimiyyətində, müraciət eləmişik. Başıya yazmışıq, neçə dəfələrlə cavab gəlib, məktublar buradadır. Hələ ki, bir yenilik yoxdur, nəticə yoxdur. Biz tərəfdə qardaş, su yoxdur. Bu kənddə həqiqətən su yoxdur. Yəni, içməli su, yəni, axar suyu da yoxdur bu kəndin. Kasalka suyu ilə qidalanırıq. Bu da ziyandır. Əlbəttə ki, ziyandır bu. 2-3 dənə məktub göndərmişik, cavabı da gəlir. Azəbə 2-3 il bundan qabaq. Ki, narahat olmayın, nə bilim, gələcək, vurulacaq bilə. Gündə deyilə seçki var. Seçirlər, deyir, gəl, satsam, deyəcəm, vurdurmurlar. Məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən bildirilib ki, sözü gedən kənd onların xidməti ərazisinə aid deyil. Rayon icra hakimiyyətindən isə bildirilib ki, dövlət büdcəsindən vəsait ayrıldıqdan sonra Becirəvan kəndində subarteziyan quyusu qazılacaq. Bərdədən seçilən millət vəkili Zahid Oruc necə? Görəsən seçicilərinin problemindən xəbərdardı mı? Bu problemi yəni bilirəm. İnsanlarımızın mövqeyini haqlı hesab edirik. Təkcə Bəcrəvanda deyil, bir neçə kənddə oxşar vəziyyət var. Bu problemin həlli üçün müvafiq olaraq hər iki quruma və baş nazir hörmətli Əli Əsədova müraciət etmişəm. Verilən cavablardan belə məlum olur ki, xidməti ərazisində olmadığı üçün Azərsu Açıq Səhmdar Cəmiyyəti vəsait ayrılmadığına görə isə rayon icra hakimiyyəti suya həsrət qalan yüzlərlə kənd sakininin problemini həll etmək iqtidarında deyil.